İtalyanın Milan şəhərində yağışdan sonra bir çox yerlərə sel suları basıb. Bununla bağlı görüntülər xarici mediada yayılıb. Belə ki, yağan güclü yağışdan sonra metronu su basıb. Anbağın görüntüləri təqdim edirik. Ma anche questo io vedo qua, fino al 12 se non sbaglio il binario, o fino al 12, vedo qua. Ma di solito lo metto sul 18.